وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله، الحمد لله وحده، والصلاة والسلام على رسول الله. أما بعد، محترم مسلمانlar، bəzi qardaşlar Qurban bayramı ilə bağlı bəzi posterlərin həddi aşmasını söyləmiş və bəzi şəkillər göndərmişdilər. Əvvəlcə bir ikisinə baxdım və fikirləşdim ki, bu müəyyən bəzi qardaşların tövhidində olan problemdir. Ola bilsin ki, imanda təzədirlər və ola bilsin ki, məsələ fərdi şəxslərlə bağlı. Daha sonra isə artıq bu posterlərin bir neçə növ olmasını və qardaşlar arasında çox yayıldığını biləndən sonra qərara gəldim ki, qısa bir nəsihət eləyəm. Allah subhanahu taala eşidib faydalanlardan eləsin. Ümumiyyətlə, Qurban bayramı əzəmətli bayramlardan biridir. Və Qurban bayramı həc ayı ilə bağlıdır. Həc ayı ilə bağlıdır və həc ibadəti ilə bağlıdır. Və bildiyimiz kimi həc də İslamın 5 rükundan biridir və bu rükuna çox ciddi yanaşmalıdır. Çünki İslamın rükunları getdikdə insanın İslamı gedir və insan bunu özü də hiss eləmir. Və həccin ümumiyyətlə tarixçəsinə baxanda nəyə görə Allah Subhanahu taala bunu bizə vacib edir? Biz görərək ki, bütün bu məsələlər tövhidlə bağlı məsələlərdir və İbrahim əleyhissalam öz övladını Allahın ona yuxuda verdiyi əmrə görə, sadəcə əmrə görə öz oğladını kəsməyə razı oldu və Allahın o imtahandan keçdi. Allah subhanahu wa ta'ala isə o imtahanın müqabilində ona kəsməsi üçün və əbədi, yəni qiyamət gününə qədər olan bir mükafat, bir onun ibadətinin qarşılığı, cəzası olan bir mükafat göndərdi və bu da yəni qoyun, qoç idi ki, İbrahim əleyhissalam onu kəsdi, Allaha şükr elədi. Allah subhanahu tealənin onu bu imtihandan uğurlu çıxartması, Allah subhanahu tealənin ona sabitlik verməsi, Allah subhanahu tealənin onun oğluna olan məhəbbətinin onu Allahın əbinə qarşı qoymamağa müvəffəq etməsinə görə Allah subhanahu tealəyə şükr elədi və yenə də Allahın göndərdiyi bir nimətlə. Bu da yəni kəsdiyimiz qoç qoyun nimət və bu da artıq İslamın şuarlarından birinə çevrilmişdir. Ümumiyyətlə, biz hələ bu posterləri qoyaq qırağa. Baxaq görə Allah subhanahu tealə bizə həc surəsində nə deyirdi? Allah subhanahu deyir ki, Ləyənəlallaha لحومها ولا دماؤها ولكن يناله التقوى منكم كذلك سخرها لكم لتكبروا الله على ما هداكم وبشر المحسنين. Allah Subhanahu taala deyir ki, onların nə əti nə də qanı Allaha çatmaz, ona yalnız sizin təqvanız çatar. Sizi doğru yola yönəltdiyinə görə onu uca tutasınız deyə, təkbirlərlə uca tutasınız deyə bu heyvanı sizə beləcə ram etdi. Sən isə yaxşılıq edənləri müjdələ. Subhanallah, yəni Allah subhanahu taala bizim şükr etməmiz üçün, ona şükr etməsi, şükr etməmiz üçün bizə ram etdiyi bir heyvanı biz məsxərə obyektinə çeviririk və onun şəkillərini gah, yəni kafir multfilmlərdən, cizgi filmlərindən bir fragmenti götürürük, qoyunlar gah oynayır, onu poster formasına çalırıq, gah heyvanın başına bir papaq qoyuruq, gah hərbçi heyvan, gah gah heyvan qışqırır ki, qaçın canınızı qurtarın. Allahu Əkbər, yəni ey müsəlmanlar, Allahdan qorxun. Allah subhanahu tealə bu heyvanı bizə ram eləyib ki, biz ona şükr edək, təqvalı olaq. Bizə onun nə qanı, nə əti, yəni bizdən onun nə qanı, nə əti tələb olunur. Və bunlar Allaha çatmaz. Allah subhanahu tealə bizdən ancaq və ancaq təqvamızı istəyir. Ona görə aiddir ki, ona yalnız sizin təqvanız çatar. Həmçə Allah subhanahu tealə eyni surədə deyir ki, zəlikə və mən yuəddim şəairəllahi fə innəhə min təqvəl qulub. Deyir, beləcə kim Allahın ayinlərinə hörmət etsə, bilsin ki, bu qəlblərin
təqvasındandır. Yəni bu ayindir. Qurban kəsmə bir ayindir. Bizimkilər isə bu ayini oyuna çevirmişlər. Və Allah Subhanahu taala bu ayinlərə hörmət edənlərin təqva əhli olmasını söyləmişdir. Lakin biz isə nə edirik? Onu məsxərə obyektinə çeviririk. Allah Subhanahu taala ümumiyyətlə dinin ayinləri ilə məsxərə etməyi qadağan etmişdir. Hətta bəzi alimlər dinin ayinləri ilə olan məsxərələrin, istehzaların dindən çıxardan əməllər olduğunu söyləmişlər. Qul əbillahi və ayəti və rasulü kuntum təstəhzi'un. Deyə görüm Tövbə surəsindəki Allahın ayələri Allah ilə, onun ayələri və Rasulu ilə yəni istihza edirsiniz. Subhanallah. Yəni siz müsəlmanlar, biz müsəlmanlar, biz Allahın bizə verdiyi bu niməti şükür üçün istifadə edirik. Bu niməti kafirlərə özümüzü oxşadaraq məsxərə obyektinə, gülmək obyektinə çevirmirik. Hətta bilmir ki, bu posterləri kimlər düzəldib. Çox dərinə getsən görəcəksən ki, bu posterlərin arxasında ümumiyyətlə qurbanlığı tənəyə qoyan ateistlər, kafirlər və digər quranilər bunlar yəni arxasında dayanır. Və biz də bu posterlərə baxırıq, gülürük, amma əslində bilmirik ki, bu posterlərə baxıb gülmək əslində bizim qəlbimizin xəstəliyinin əlamətidir. Allahdan qorxan müsəlmanlar, Allah Subhanahu taala bizə İslam nemətini verib. Allah Subhanahu taala bizə bu qurban nemətini verib. Vaxt var idi ki, Azərbaycanda Sovet hökuməti vaxtında insanlar qurban kəsə bilmirdilər, gizlənərdilər. Lakin Allah Subhanahu taala bizə İslamı açıq aydın yaşamaq nimətini nəsib elədi. Vallahi o niməti verdiyi kimi də Allah Subhanahu taala onu bizdən alar. Buna siz yəni şükür üçün bir ayin kimi baxın. Buna oyun kimi baxmayın. Buna məsxərə eləməyin. Yəni başqa bir mövzunuz yoxdurmu? Başqa bir mövzunuz yoxdurmu? Məsxərə eləmək istəyirsiniz, təhni eləmək istəyirsiniz. Peyğəmbər sallallahu əleyhi və səlləmin etdiyi formada zarafatlar var. Ümumiyyətlə məsxərə tənis müsəlmana yaraşan sifətlərdən deyil. Həmçinin bu məsələlər bilin ki, bu qoyun kəsmək gördünüz. Allah Subhanahu taala aydın edir ki, lə yənəl Allah luhumuha və lə dimauha, onu Allaha onun nə ətinə də qanı çatar. Yəni bu məsələ maddi məsələ deyil. Bu məsələ mənəvi məsələdir. Qurban kəsmək məsələsi şükür və təvhid əlamətlərindəndir. Və biz bu mənəvi məsələləri kafirlər kimi idola, yəni bütlərə, şəkillərə çevirib və hər bir şeyi məsxərəyə qoymamalıq. Ümumiyyətlə baxsan, kafirlər hər bir yəni şeyi, misal üçün İsa əleyhissalamdan doğulmasını müxtəlif idollar çəkirlər və onu özlərinə bayram eləyirlər, şaxta baba düzəldirlər, qarqız düzəldirlər və digər posterlərlə bir-birini təbrik edirlər. Sanki biz də onlara oxşuyuruq. Qardaşlar, Allahdan qorxaq. Allah Subhanahu taalaya bizim bu kəsdiklərimizdən heç nə çatmayacaq. Ancaq bizə təqva çatacaq. O təqva da qəlblərdə olur. Və onu da bilin ki, Allah Subhanahu taala ancaq müttəqilərdən əməli qəbul edir. Hətta mən qurbanı kəsdim, o demək deyil ki, Allah Subhanahu taala məndən qəbul edəcək. Çünki Allah Subhanahu taala nə söyləmişdir? Söyləmişdir: "İnnəmə yetaqabbalullahu minəl muttaqin." Allah ancaq və ancaq Allahdan qorxanlardan əməlləri qəbul edir. Allahdan qorxanları əməllərini qəbul edir. Ona görə də Allahdan qorxun qardaşlar. Məsxəriyə çevirməyin. Qurban ayinlərini, bu ümumiyyətlə İslamın rükünü olan bu bir əməlin, həc əməlinin ayinlərindən, rituallarına olan bir şeyi məsxəriyə, tənəyə çevirməyin. Allahdan qorxun və təqvallardan olun. Allah Subhanahu taala eşidib faydalardan eləsin. İlk öncə özümə, sonra da sizə təqva Allahdan istəyirəm və sonunda sizin yenə də bayramınızı təbrik edirəm. Allah Subhanahu taala bizi bizdən və sizdən qəbul eləsin və bizi neçə belə bayramlara müvəffəq eləsin. Və sallallahu əleyhi və səhbi əcməin.